Bunun baş məşqçisi Şahin Deneyevin mənim yanımdadır. Şəhəm, 0-0 başa çatdı qarşılaşma, 1 xal qazandınız. Bu münasibətdə sizi təbrik eləmək olarmı? Bilirsiniz, məşqçi həmişə maksimum istəyir, ancaq mən də bugünkü oyundan razıyam. Uşaqların öz nüfədə arzuları, daha çox istəkləri var idi. Ona görə 10 nəfərlə qaldığımız üçün 0-0 məmnunam. Yəni, 0-dan yarılan komandanın bugün hələ demək ki, xətlər arasında, oyunçular arasında anlaşılmazlığın müştəsirədə olmaması üçün birinci oyun olduğum üçün razıyam. İki il ifasından sonra Kəpəz qayıdır Premier Liqaya, Gəncəyə futbol qayıdır, böyük futbol mən deyərdim qayıdır. İstərdiniz, təəssüratlarınız nədən ibarətdir, nə kimi görüləsi işlər var? İşlərimiz ümumiyyətlə çoxdur. Bilirsiniz, iş il ərzində itirilən çox şeylər var. Komandanın infrastrukturundan tutmuş, bütün komandanın heç bir şeyi bugün hələlik. Yəni, bugün Gəncə şəhər başçısı tərəfindən, Elmar Vəliyev tərəfindən, cənablar tərəfindən bizə böyük dəstək var. Və mən təşəkkür edirəm ki, azərkeşlərə bugün gördünüz ki, yəni rəng qatdılar. Bu oyunun rəngi də azərkeşlər idi. Həm Neftçi, həm Gəncə azərkeşlər doğrudan da özünü çox yüksək səviyyədə, mədəni səviyyədə, öz komandalarına dəstək oldular. Və mən inanıram ki, zaman keçdikcə Gəncə futbolu o ap havanı, o derb havasını və güclü olan bir komanda kimi formalaşacaq. Çox qısaca, 10 ildir Kəpəz qalib gələ bilmir Neftçi. Sonucu da biz sizin rəhbərliyiniz altında Bakıda qələbə qazanmışdı. Bu seri nə zaman bitəcək? Uğurlar. Şahin Deneyev idi, Kəpəz komandasının baş məşqçisi və indi Tural Axundov, Kəpəzin kapitanı.